Bütün dünyanın səbirsizliklə gözlədiyi, planetin iqlim dəyişikliyinin insan həyatında hansı fəsadlara gətirib çıxaracağını əks etdirən planetimizdəki həyat filmi ilk dəfə olaraq Heydər Əliyev mərkəzində nümayiş olunub. Britaniyanın Azərbaycandakı səfirliyi və British Council-ın təşkilatçılığı ilə baş tutan tədbirdə Azərbaycanın ətraf mühiti ilə əlaqəli bir sıra qurumların nümayəndələri də iştirak ediblər. İctimai televiziyaya eksklüziv müsahibəsində səfir James Sharp noyabr ayında Birləşmiş Krallıqda keçirilən BMT-nin iqlim dəyişikliyi konfransı ərəfəsində belə bir nümayişin baş tutmasını çox mühüm hadisə kimi qiymətləndirib. O ölkəsinin planetin iqlim dəyişikliyindən xilas olması işində liderliyini nümunə göstərərək Azərbaycanın da dəstəyini yüksək qiymətləndirib. Bizim Azərbaycan hökuməti ilə çox yaxşı münasibətlərimiz mövcuddur. Eyni zamanda ətraf mühit və təmiz enerji sahələrində də bir neçə anlaşma memorandumu imzalamışıq. Düşünürəm ki, Birləşmiş Krallığın liderliyi ilə ölkəniz də daxil olmaqla bütün dünyada səylər daha da artırılacaq. Çox ümid edirik ki, Azərbaycan da istixana qazlarının azaldılması üzrə öz üzərinə götürdüyü öhdəliyi yerinə yetirəcək və Birləşmiş Krallıq kimi 2050-ci ilə qədər mümkün qədər sıfır tullantıya keçidi təmin edəcək. Eyni zamanda biz BP şirkəti ilə də sıx əməkdaşlıq edirik ki, 2050-ci ilə qədər burada tullantı qazlarından tamamilə imtinaya nail ola bilək. Ümumiyyətlə, bu uzunmüddətli bir məsələdir və yalnız Glasgow'da keçiriləcək beynəlxalq konfransla məhdudlaşmamalıdır. Ətraf mühit cəmiyyətin bütün sahələrində özünü ehtiva etməlidir. British Council-da Azərbaycan məktəblərində və universitetlərində müxtəlif layihələr həyata keçirir. Məqsəd, iqlim dəyişikliyinin planetin sonunu necə yaxınlaşdırdığını gənclərə izah etməkdir. People to understand.